قال رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين أما بعد اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Deməli əziz qardaşlar, möhtərəm izləyicilər. Muhammed ibn Abdülvahabın 4 qayda kitabını oxumağa davam edirik. Tövhidin və şirkin bəyanında şeyx 4 dənə qayda gətirib. Mühüm qaydalardır. Çünki bu qaydalar çox önəmlidir. Nəyə görə? Bugün nə qədər insanlar var ki, özlərini İslam'a nisbət edirlər, lakin bu qaydaları bilmədiklərinə görə, bu qaydaları düzgün başa düşmədiklərinə görə görürsən, Allah ibadətdə şərik qoşurlar. Köhnələrin də, indiklərin də şübhəsi eynidir. Biləsən. Deməli, bu keçən dərsdə biz birinci qaydanı götürdük. Birinci qayda nə idi, Cavanşir? Ənvər, birinci qayda nə idi? Rubiyyət. Yəni, onları rubiyyət tövbünü bilməsi onları şirkdən qurtarmadı. Ay, sağ ol. Birinci qayda o idi ki, Məkkə müşrikləri, o müşrikləri ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlarla vuruşdu. Onlar Allahın xaliq, yəni xəlq edən, razıq, ruzi verən, müdəbbir, işləri idarə edən, yəni rububiyyətin üsullarını iqrar edirdilər. Lakin bu, onlar İslam dininə daxil eləmədi. Kifayət eləmədi. Abu Cəhil bilirdi ki, Allahdan başqa xaliq yox idi. Lakin bu, onu İslam dininə qəbul elədi. Yox, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm onlardan bunu istəmirdi. Hansı mənanı istəyirdi? Doğru olan mənanı, yəni Allahdan başqa haqq məbud yoxdur, ubudiyyət istəyirdi. Deməli, ikinci qayda nədən ibarətdir? İkinci qayda nədən ibarətdir? Onlar deyirlər ki, biz onlara, bizi Allah yaxınlaşdırsan, Allah bizi Allaha yaxınlaşdırsın və Allah yanında şəfaatçilərimiz olsun deyə onlara dua edir ki, onlardan istəyirik. Allah kitabında buyurur ki, وَالَّذِينَ اتَّخَذُوا مِنْ دُونِهِ اَوْلِيَا مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَى Allah'tan başkasını özlerine dostanlar, yani o bütləri, o batil ilahlar, dostanlar dediler ki, onlar bizi Allah'a yakınlaştırsın diye onlara ibadet edirik. Allah Teala diyor ki, اِنَّ اللّٰهَ يَحْكُمُ بَيْنَهُمْ فِي مَا هُمْ فِيهِ يَخْتَلِفُونَ İhtilaf ettiği şeylerde Allah onlar arasında hüküm verecektir. İnna Allah la yahdi men huwa kadibun kaffar. Allah yalan danışan kafir insana hidayət verməz. Deməli bu birinci dəlil nəyə? Yaxınlaşdırmağa dəlil. Həmçinin şəfaətlə şəfaətçilərimizdir. İkinci şəfaətin dəlili bu birisi Zümer 3-cü ayə. Deyir bizi Allah'a yaxınlaşdırsın deyə. 3-cü ayə Zümer 3 yətdə sağla. Şəfaətin dəlili. Ve ya'buduna min dunillahi ma la yadurruhum ve la yenfa'uhum ve yaquluna ha'ula'i şufa'una indallah. Özlərinə bizlərə ya da xeyir verməyənlərə ibadət edirlər və deyirlər ki, bunlar bizim Allah qatında olan şəfaətçilərimizdir. Allahu Teala deyir ki, قُلْ اَتُنَبِّئُونَ اللّٰهَ بِمَا لَا يَعْلَمُ فِي السَّمَاوَاتِ وَلَا فِي الْأَرْضِ سُبْحَانَهُ وَتَعَالَ اَمَّا يُشْرِكُونَ De, məgər onlar Allah'a göylərdə və yerdə bilmədiyi bir şey mi xəbər verirlər? Allah onların şərik qoşduqlarından münəzzəhdir, ucadır, başdır. Şəfaət ki növdür? Bu mətin də Şeyx Hüseyin Muhammed Allahabın gətirdiyi mətnidir. İkinci qaydanın mətni bundan ibarətdir. Və deyir, şəfaət ki növdür. Yəni, məsələ şəfaət məsələsidir. Şəfaət ki növdür. Var şəfaət, inkar olunan şəfaət, şəfaətun mənfiyyə. İnkar olunan şəfaət, fayda verilməyən şəfaət, icazələri olmayan şəfaət. Var şəfaətun müsbətə, isbat olunan şəfaət, faydalı şəfaət, doğru şəfaət. Şəfaətun mənfiyyə nədir? Allahdan gerisini istəmək. Görsən, deyir, ya Resulallah, şəfaət, şəfaət, görmürsən, eşitirsən. Ey Ali, ey Hüseyin, şəfaət, Allah yanında bizə şəfaət elə. Bunlar inkar olunan şəfaətdir. Faydasızdır, icazəli deyil. Allah təala deyir ki, Ya eyyuhəlləzina əmanu, ey iman gətirənlər, Ənfiqu mimma razaqnakum min qabli ən yətiyə yomun la bey'un fihi və la xullətun və la şəfaət. Ey iman gətirənlər, dostluğun, alışverişin, şəfaətin fayda verməyəcəyi bir gün gəlməmişdən qabaq, Allah yolunda xərcləyin. Görsən, şəfaət inkar olunur burada. Həmçinin şəfaət, ispat olunan şəfaət hansıdır, yəni faydalı olan şəfaət, icazəli, o şəfaət ki, Allahdan istənilir. Və şəfaət edən kimdir? Deyir, şəfaət edən o kəsdir ki, Allah onu şəfaət etməklə hörmətli eləyib. Şəfaət olunan kimdir? O şəxsdir ki, Allahın izni, icazəsi olandan sonra sözündən və əməlindən razı qaldığı şəxs. Yəni, hər adama şəfaət olmayacaq.
Allah Teala buyurur ki: "Men zellezî yeşfeu indehu illâ biiznih." Ayetül Kürsi'də keçən ayədir Bəqərə surəsində. Onun izni olmadan kim onun yanında şəfaət edə bilər? Bu mətindir. Mətnin şərhini indi oxuyuruq. Deməli şeyx deyir ki, birinci qaydanı gətirəndən sonra deyir ki, birinci qayda çox mühüm bir qayda idi və bu risalə çox bir mühüm risalədir. Və birinci qaydada keçdi ki, Məkkə müşrikləri rububiyyətin üsullarını qəbul edirdi, iqrar edirdi, lakin bu onları İslam dininə daxil etmək üçün kifayət eləmir. Bunun yanında nə olmalıdır? Ubudiyyət. Tək Allah'a ibadət etmək yanında olmalıdır. Yaxşı, onlar öz ilahlarında, öz bütlərində Allahın xaliq, Allahın razik, Allahın müdəbbir, yəni işləri kainatı idarə edən olduğunu öz bütlərində etiqad eləmirdilər. Bəs nəyə görə kafir oldular? Etiqad eləmir də, bu ruzi verəndir, xaliqdir və s. Nəyə görə kafir oldular? Deyir ki, yəni səbəb nə idi ki onlar Allah'a kafir oldular? Deyir cavab. Onlar etiqad edirdilər ki, bu ilahları, bu məbudları, yəni bütləri onları Allah'a yaxınlaşdırır və Allah yanında şəfaətçiləridir. Buna görə onlara ibadət edirik. Başqa şey yoxdur, qardaş. Quran-ı Kərimə nəzər getirsən, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsə nəzər getirsən, görərsən ki, ibadət etməklərinin səbəb bu iki dən şeydir. Başqa şey yoxdur. Bizi Allah'a yaxınlaşdırır və Allah yanında şəfaətçilərimizdir. Bu qövm çox bir pis müqayisə edib. Qiyas ediblər, fasid bir qiyasları var. O da nədir? Bu qövm Məkkə müşrikləri və onların mislində olanlar, onlar Allahı dünya məliklərinə, hakimlərinə, sultanlarına, əmr sahiblərinə müqayisə ediblər, qiyas ediblər. Eşidirsən, deyir ki, kiminsə yanına gedirmək üçün vasitəsi lazım deyil. Üçün vasitəsi axtarırlar. Deyirsən, birbaşa, misal üçün, icra başlarına gələ bilərsən, kimdirsən, ayam bər qəbul edin. Vüqar sən kim qəbul edəcək? Vasitəsi lazımdır. Onu hörmət etdiyi, sevdiyi, ona yaxın olan birisi. Gör, dünyadakı məlikləri, əmr sahiblərini Allaha qiyas ediblər. Fasid, xarab tərəfi buradan başlayır. Deyiblər ki, birbaşa, Allah xitab eləmək belə, müraciət eləmək ədəbsizlikdir. Ədəbdən deyil. Nəyə görə? Deyir, biz günahkarıq. Biz xata eləmişik. Əməllərimiz çirkindir. Günah içində batıb gedirik. Bizə Allaha yaxınlaşmaq, Allaha qarşı ədəbsizlikdir. Bu bir çirkinliklə mən deyir, necə Allaha yaxınlaşım? Ona görə Allaha birbaşa yaxınlaşmaq, bu cür dua etmək, istəmək Allahdan, deyir, bu ədəbsizlikdir Allaha qarşı. Sən birbaşa yox, kimlərisən vasitəsilə Allaha yaxınlaşmalısın. Sən Allaha, o vasitəçilərə, o şəfaətçilərə ərz eləyəcəksən, onlar sənin ehtiyacları və Allaha ərz eləyəcəklər. Deməli, nəyə görə gətirdik? Nə dedilər? Günahkarıq, xətəkarıq, çirkab içində batıb gedirik. Allaha yaraşmaz belə birbaşa müraciət etmək, bu ədəbsizlikdir Allaha qarşı. Gör, şübhə hardan gəlib, gör, şeytan hardan bunları bəzib. Sonra deyiblər ki, ikinci tərəfdən deyiblər ki, sən əgər vasitəsi ilə yaxınlaşsan, ta ki, bir məlikin, sultanın, əmr sahibinin, hakimin, kim olsa olsun, icra başçının, böyük bir şirkət sahibinin, yəni bu əmr sahibidir. Sultanlıq, hökmranlıq var. Deyir, sən kiminsə vasitəsi ilə ona yaxınlaşsan, öz ehtiyacı və ərz eləsən, birbaşa yox, kiminsə vasitəsi ilə, bu deyir, sənin istədiyin hasil olmağına daha əlverişli səmərəlidir. Çünki ola bilər ki, sən istəyərsən birbaşa, səni rədd eləsin, səni qəbul eləməsin, ehtiyacı ödəməsin. Lakin kiminsə vasitəsi ilə yaxınlaşsan, onun sevdiyinə görə, onun hörmətinə, ondan utandığına görə, düzdürmü, çəkindiyinə və ya çəkindiyinə görə sənin deyir, ehtiyacı rədd eləməyəcək həmin adama, şəfaətçiyə. Niyə? Çünki yanında hörmətlidir. Gör, Allah kimlərə müqayisə ediblər dünya məliklərinə və ona görə deyir, bu daha əlverişlidir, daha səmərəlidir və sənin ehtiyacın həll olması üçün ən yaxın yol budur. Birbaşa yaxınlaşma, ola bilirsən sənə inkar olundu, rədd olundu. Gedmişsən icra başçısına gedməyə, sənə ehtiyacın var. Sən deyir, yox, mən sənə eləyəməyəcəm bunu. Misal olaraq, lakin gedirsən onun müavininin vasitəsilə, adam tapırsan, onun yanında hörmətlidir, sevilən birisidir, o xahiş eləsə, işin həll olundu. Düzdürmü? Belə şeylər çoxdur da, böyük şirkəti var. Sən indi ora işləmək istəyirsən. Getsən şirkət sahibinin yanına, səni həmən qəbul eləyəcək. Çox böyük bir ehtimal ki, səni rədd eləsin. Desən, yox, iş yoxdur sənə. Lakin onu tanıyan, onun hörmət etdiyi, düzdürmü? Hörmətli birisi sənin əvəzindən danışsa, çox böyük ehtimal var ki, səni işə qəbul eləyəcəklər. Gör, Allahı kimlərə müqayisə etdilər, kimlərlə qiyas etdilər. Xarab bir qiyası, fasid bir qiyasdır. Deməli, dedi ki, onlar birbaşa yaxınlaşmırlar, deyirlər ki, bu Allaha qarşı ədəbsizlikdir. Biz onlardan istəyirik, onlar da Allahdan istəyirlər. Biz onlara yönəlirik ki, onlar da Allaha yönəlirlər. Çünki dedilər ki, biz onlara, bizi Allaha yaxınlaşdırsın deyə ibadət edirik. Həmçinin, bax burada, hasır deyilən bir şey var. Yəni, bir şeydə həsr olunur. Biz nəyə görə ibadət edirik? Bizi Allaha yaxınlaşdırsın deyə. Deməli, bunların şirk etməyinə iki dənə səbəb var. Nə idi o? Yaxınlaşdırsınlar və şəfaətçi olsunlar deyə yeganə səbəbdir ki, ona görə kafir oldular. Və həmçinin fikir ver,
Nəyə görə belə etdilər? Bax, deyirlər ki, bizi Allaha yaxınlaşdırsın deyə. Deməli, əgər bizi Allaha yaxınlaşdıracaqsa, Allah bizdən razı qalacaq. Bizi sevəcək. Düzdür? Fikir ver, bunların dərdi ahirət dərdi deyil. Çünki Məkkə müşrikləri bunların əksəriyyəti ahirətə iman gətirməmişdilər. Deməli, nəyə görə onlara ibadət edirik? Bizi Allaha yaxınlaşdırsın deyə. Əgər Allaha yaxınlaşdırırsa, Allah bizi sevəcək, bizdən razı qalacaq. Dünya nemətlərini bizə bəxş eləyəcək, istədiklərimizi bizə verəcək, bizi bəladan, müsibətdən, sevmədiyimiz şeylərdən bizi qoruyacaqdır. Ona görə bunların vasitəsi ilə görsən, bax bu cür öz bütlərini ibadət edib Allaha şərik qoşardılar. Sən ayə fikir ver. Allah təala deyir ki, İnnallaha la yahdi men huva kadibun kaffar. Allah kafir, yalancı qövmə hidayət verməz. Bu həmin ayələrdə. Bu hansı ayədədir? Yaxınlaşdırma ayəsi də düzdür. Biz Allah yaxınlaşır, sən də ibadət edirik. Sonda Allah da nə deyir? Deyir Allah da kafir, yalancı, bəli, yalancı kafir qövmə hidayət verməz. Deyir bunlar Allahın adına yalan danışır. Deyir vallahi yalan danışdılar. Doğrudan delədir. Məgər Allah razı qalsın deyə o bütləri ibadət eləmək lazımdır. Allahın adından yalan danışır. Yəni ki, güya bizi Allaha yaxınlaşdırsın deyə onlara ibadət edir. Yəni onları ibadət etməklə Allah bizdən razı qalaca vallahi Allahın adına yalan danışdılar. Allaha yaxınlaşdıran tövhiddir. Allaha yaxınlaşdıran ibadətdir. Allaha yaxınlaşdıran Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaqdır. Və bilirsən, onların bütləri, ilahları, məbudları ya dünya ilahları idi, dünyadakı bəzi salihlər, çünki o bütün bütlər hamısı salih olmayıb. Onların arasında, misal üçün, Nailə və bütlər var idi, qadın bütlər, onlar fasik insanlar olublar. Yəni, bu bütləri, bu ilahları ya dünya ilahlarıdır, ya da ki, səmavi ilahlar. Yəni, ibadət etdikdə ancaq bu iki qisimdən ibarət. Ya da ki, səmavi ilahlar, onlar da kimlər idi bunların ilahları? Mələklər, düzdürmü? Həmsinin günəş, ay və ulduzlar. Nəyə görə belə edirdilər? Onlar bu ilahların, bu məbudların bütlərini, bunların surətlərini yaradardılar, heykəllərini və elə güman edərdilər ki, onların ruhları bu bütlərdə yerləşir. Ruhənilik var. Deyir, ruhani insan, bizdə var ya belə deyirlər, ruhani insan, yəni təmiz insan. Çünki özlərini o qədər çirkin, günahkar, xatakar bilirdilər ki, birbaşa belə dəbsizlik, lakin onlar ruhani ilahlardır, təmizdirlər, pakdılar. Və onlar bu bütlərə, onların əqil sahibləri, zəkalları, müşriklərin də, Qureyşin də zəkalları var idi, hamısı cahil, səfək deyildi. Zəkalları birbaşa o heykəllərə müraciət eləmirdilər. Yəni, o bilirdi ki, o heykəl ona fayda verməyəcək, lakin elə güman edirdi ki, o müqəddəs ruhlar, o pak ruhlar, bu bütlərdə yerləşir və biz də xitab edən sanki onları düşünürmüş kimi. Onları fikirləşərək sanki önümüzdədir və onlara ərz edirik və onlar da Allaha ərz edəcək. Lakin səfihləri, cahilləri birbaşa elə o bütlərə, dağlara, daşlara, o daşdan, ağacdan düzəldilmiş bütlərə istəyiş edərdilər. Deməli, dedik ki, qövüm çox xarab bir tərəfdən yaxınlaşdı, qiyasları çox batildir. Aləmlərin Rəbbini, ən rəhimli olanı yerdəki sultanlara, məliklərə qiyas etdilər və dedilər ki, birbaşa belə yaxınlaşmaq münasib deyil bizdə olan çirkinliyə, günahlara, xətalara görə. Lakin biz Allahın seçilmiş, sevilən, hörmətli qulları vasitəsilə belə Allaha yaxınlaşırıq, belə güman edirdilər. Bizim üçün şəfaət edəcəklər və bizim istədiklərimiz bizə belə gələcək, bunu əldə edəcək. Bunların şübhəsi ilə indiki zamanda olan şirk əhlinin şübhəsi eynidir. Başqa şübhə yoxdur. O qövmün şübhəsi ilə bu qövmün şübhəsi eynidir. Deyirlər ki, biz Allaha yaxınlaşırsın deyə ibadət edirik. Allah yanında şəfaətçilərimiz olsun deyə ibadət edirik. Və şək yoxdur ki, bu batil bir şübhədir. Və sən Quran-ı Kərimə fikir versən, və buna diqqətlə qulaq as. Sən Quran-ı Kərimə fikir versən, görərsən ki, Allah Taala 20-dən çox yerdə şəfaəti inkar edir. Yəni, şəfaətin fayda verməyəcəyini bildirir. 20-dən çox yerdə. Harada ki, şəfaət məsələsi var. Az bir yerdə istisna var. Yəni, misal üçün, Bəqərə surəsindən bəlk oxuduq. O gün gəlməmişdən qabaq, hansı gün? Alış-verişin, dostluğun və şəfaətin fayda verməyəcəyi bir gün. Və belə ayələr çoxdur. Allah da Allah şəfaəti inkar edir. Nəyə görə? Yəni, biləsən ki, sənin qəlbin o şəfaət edənlərə bağlanmasın.
az yerdə istisna var ki, hə, icazə verdi kəslərdən başqa, filan kəslərdən başqa, Allahın iznindən sonra. Lakin isbat olunan şəfaət azdır, nəinki inkar olunan. Səbəb nədir? Səbəb odur ki, dedik, sənin qəlbin birbaşa kimə bağlansın? Allaha. Yəni, sən fikirləşmək, şəfaət edənlər var, mənə şəfaət eləyəcək də qiyamət günü. Peyğəmbərlər, salihlər, mələklər. Sənin qəlbin onlara bağlanmasın. Nə olsun Allah onlara izin verəcək şəfaət etməyə? Sənin qəlbin onlara bağlanmasın. Ona görə əksər yerdə Allah şəfaəti inkar edir. Bir fayda verməyəcək. Birbaşa Allahın qəlbin Allaha bağlansın. Həmsin səbəb. Səbəblərdən biri də odur ki, Allah Taala niyə əksər yerdə o şəfaəti inkar edir? Fayda verməyəcəyini bildirir. Biləsən ki, Allahın isbat etdiyi şəfaətlə insanlar arasında, məxluqat arasında olan şəfaət eyni deyil. Onu zənn eləmə ki, necə ki bu insanlar bir-birinin yanına gedib şəfaət eləmirlər, gəlir böyük insanın yanına, hakimdir, qazidir, nazirdir və s. və ilaxır, böyük şirkət sahibidir. Kimin üçünsə şəfaət eləmir, hesab eləmə ki, bu dünyada olan şəfaətlə ahirət günü Allahın isbat etdiyi şəfaət eynidir, əsla. Bunu zənn eləmə. Qəlbindən bunu çıxart. Bu şəfaətlə o şəfaət eyni ola bilməz. Sənin qəlbin nə o şəfaət edənlərə bağlansın, nə də bu iki şəfaəti eyni olduğunu zənn eləməyəsən deyə Allah Taala Quranda 20-dən çox yerdə şəfaətin fayda verməyəcəyini bilir. Bax, buna görə inkar edib şəfaət. Ona görə bəzi qövmlər var ki, bir də dəhlinə görə şəfaət inkar edirlər. Deyirlər ki, böyük günah sahibi üçün şəfaət yoxdur. Mütəzillər, xavaricilər şəfaət hədisləri inkar edirlər. Başa düşməyiblər. Hədisləri cəm, ayələri cəm edə bilmədiklərinə görə bu tərəfdən şübhəyə düşüblər. Bu qövmdə qiyamət günü olan şəfaətlə bu dünyada insanlar arasında yayılan şəfaəti bərabər hesab etdiklərinə görə belə bir problemə düşüblər. Deməli, biləsən, bu dünyada olan şəfaət iki haldan ibarətdir. Üçüncüsü yoxdur. Bu dünyada olan şəfaət var ya, kimsə kimin üçün gəlib ağız açır, vasitəsi eləyir. Bu şəfaət iki haldan qırağa çıxmır. Amma bunları başa düşsən var ya, bunların şübhəsinə cavab verə biləcəksən. Ona görə diqqətlə qulansın. Birincisi, hörmət şəfaəti. Bu dünyada baş verən şəfaət budur. Hörmət şəfaəti və sevgi, məhəbbət şəfaəti. Nə deməkdir? Yəni, bir hörmətli insandır. Gedir sultanın, hakimin, prezidentin, yəni bir əmir sahibinin, böyük şirkət sahibinin yanına və ya bir ordu general başçısıdır və ya nə bilim, böyük bir adamdır, nazirdir. Gedir məlikin, şahın, padişahın və ya əmir sahibinin yanına kimin üçünsə şəfaət edir. Nəyə görə? Bunun yanında hörmət var ona görə. Şəfaət edənin o əmir sahibinin yanında hörməti var. Hörməti sayəsində bilir ki, onu geri çevirməyəcək, gedir onu flankəs üçün şəfaət edir. Misal üçün gəlir bir hakim, yəni deyir ki, filan kəs mənim dostumdur. Yanında hörməti var. Bu adamın hakimin yanında hörməti var. Deyir ki, filan kəs türməyə düşüb. Bəlkə onu tutmayasan, iş verməyəsən. Bıraq getsin. Yanında hörməti var da. Və yaxud da ki, gəlirsən bir şirkət sahibi, yəni sən ki, ey filan kəs, dost o, yoldaşıq, misal üçün. Yanında hörmətim var. Və şirkət sahibinin köməkçisidir və s. Sən ki, mənim qardaşım, mənim bacım oğlu. Şirkətdə işə düzəldə biləsən, o da hörməti sayəsində bunu işə qəbul edir və işdən çıxartmır. Hörmət şəfaəti, bu dünyada baş verən şəfaətdir. İkinci şəfaət olan şəfaətdir, bu dünyada olan məhəbbət şəfaəti. Yəni, kimisə sevir, yoldaşıdır, qardaşıdır, övladıdır, yaxın bir dostudur, çox sevir. Aralarında hörmət, sayğı, məhəbbət var. Bu sevgiyə görə onun sözünü geri çevirmir. Gəlib deyəndə ki, ey yoldaşım, ey dostum, ey ata, mənim dostumu işə düzəldə bilərsən şirkətində. Deyir ki, oğlumu qoy qəzəbləndirməyim, məndən küsər, inciyər, çıxıb gedər və ya dostumu küsürməyim, deyir, yaxşı, sənin xətirə götürürüm. Ola bilər ki, o şəfaət olanından xoşu gəlməsin, acığı gəlir. Lakin niyə görə işə götürür? Oğlum deyib ona görə, oğlumu qıra bilmərəm. Və ya xanımım deyib, xanımı qıra bilmərəm, yanından uzaqlaşdırmaq istəmir. Bunu Allah haqqında zənn etmək olar. Gör, necə batil qiyasdır. Deməli, bunlar deyirlər ki, bu dünyadakı şəfaət hansı şəfaətdir? Hörmət və məhəbbət şəfaəti. Yəni, əgər bu qazi, hakim, bu rəhbər, bu kimsə bu insanı geri çevirsə, bir dəfə, iki dəfə, üç dəfə ona qəzəblənəcək o əmir sahibinə. Ondan küsüb uzaqlaşa bilər, gedib ayrı yerdə bir şirkət açacaq, buna rəqib olacaq, buna lazımdır o. Deməli, onun qəzəbini qazanmamaq üçün, onu küstürməmək üçün. Və ya onu istəyir, deyir ki, mənim yanımda olsa yaxşıdır. Da mənə ağız açıb, mən bunu geri çevirmərəm. Ehtiyac var, görsən ona. Geri çevirmir. Bir, iki dəfə eləsə, üz çevirəcək, gedib özü ayrı bir
dövlət quracaq, bir iş quracaq, buna rəqib olacaq, bunu istəmir. Deməli, onu istədiyinə görə və şəfaət edəndən qorxduğuna, çəkindiyinə görə onun şəfaətini qəbul edir. İndi sual verirəm, bunu Allah haqqında zənn etmək olar? Əslə. Deməli, sizin Allahla dünya əmir sahiblərini, məliklərini qiyas etməyiniz batildir, kökündən batildir. Kimsə Allahın iradəsini dəyişməyə qadirdir, əmir sahibidir, bu adamdan xoşu gəlmir. Amma Ənvər gəlib, yenə deyir, əş Ənvər gəlib, Ənvərə görə qəbul edirəm, keçirəm, əff edirəm, sənə əzab vermirəm, tutmuram, incitmirəm. Ənvər o adamın iradəsini dəyişdi, bunu Allah haqqında etmək olar. Şəfaət edən Allah rəhmli olduğu halda, Allah ərhamur rahimindir. Lakin o quluna qəzəbi var, o qulunu sevmir. Lakin şəfaət edən gəlib Allahın iradəsini dəyişir. Onu ona qarşı rəhmli olmağa vadar edir. Bunu Allah haqqında zənn etmək olar. Vallahi küfürdür. Gör necə batıl bir qiyas ediblər. Bunu başa düşsən onlara cavab verəcəksən. Bu mühümdür. Onların bax problemi budur. Nə deyirsən həkimin yanına getmirsən, görsən rafizlərdən və s. Deyirsən həkimin yanına getmirsən, xəstələnəndir. Mən də gedirəm, deyir Hüseynin qəbrinə də mənim də ehtiyacım var da, deyirəm, qiyas edir, gör kimi nəyə qiyas edir. Deyir, sən filan yerə gedən, sən birbaşa girə bilərsən, icra başlayın yəni, deyirsən, yox. Vasitəsi axtarırsan, hə, deyir, mən də Allaha yaxınlaşmasın, vasitəsi axtarıram da. Gör, Allahı kimlərə qiyas edib, müqayisə ediblər, yeri kökündən batildir. Şəfaət edən o şəxsin, əmr sahibinin iradəsini dəyişə bilər. Lakin bunu Allahla zənn etmək olar, vallahi zənn etmək olmaz. Heç kəs Allahın iradəsini dəyişə bilməz. Allah sevmir, qəzəblidir, lakin şəfaət edən Allahın iradəsini dəyişir və Allah ona rəhm edir. Bu, Allah haqqında zənn olunmazdır, bunu zənn etmək olmaz. Şəfaət edəndən çəkindiyinə görə və ya onu sevdiyinə görə onun şəfaətini qəbul edir. Deyir, onu bir, iki, üç dəfə onu rədd eləsəm, yox, qəbul eləmirəm. Zara gəlir, bəs qəbul eləyərsən, filan kəs, böyük insandır. Zavr da yanında hörmətlidir və ya zavru sevir. Bir, iki, üç zavru yanından uzaqlaşdı. Yox, sənin şəfaatini qəbul eləmirəm, sənin sözü yerə salın, mənə lazım deyil. Sabah zavr ayrılıb, gedib özünə bir şirkət quracaq, bir dövlət qurub, ona rəqib olacaq. Çəkindiyinə görə onun şəfaatini qəbul etdi mi? Allah kimsə aciz qoya bilər? Allah kimdənsə qorxur? Bunu Allah haqqında zədd etmək deyirsən, küfürdür. Sən necə olur ki, Allahı dünya məliklərini, əmir sahiblərini belə qiyas edirsən, sənə müqayisən kökündən batildir. Şəfaət edən, o əmr sahibinin şəfaəti qəbul edən iradəsini dəyişir. Deyirik, buna Allah haqqında zənn etmək böyük bir yanlışlıqdır. Həşə, heç kəs Allah təsir edə bilməz. Bu, nöqsan bir sifətdir. Allah pakdır, münəzzəhdir bütün nöqsanlardan. Təsir etməyin nəticəsi nədir? Bu, o deməkdir ki, şəfaət edən Allaha şəfaət onun haqqına məlumat verir Allah bilmədiyi haqqında. Ya Rabbim, bu belə deməkdir. Yəni, ya Rabbim, bu qul günahkar olsa da, lakin salih əməlləri var. Sədəqə verib, zəkat verib, filan qaça köməkdir. Məlkə Allahın qulundan xəbər yoxdur. Sən Allaha bilmədiyi bir şeyimi xəbər versin, o həmən ayda gəlir. Deyir, məgər onlar göylərdə və yerdə Allahın bilmədiyi bir şey ona xəbər mi verirlər? Allah deyir, pakdır, onların şərik qoşduqlarından münəzzəhdir. Yəni, sən gəlib kiməsə ağız asanda, şirkət sahibisən. Mən də sənin yanında hörmətli bir insanım və ya sənin sevdiyin bir insanım, mənə geri çevirmək istəmirsən. Deyirəm ki, o işçi var, qəzəblənmirsən, işdən çıxartmaq istəyirsən. Onu işdən çıxartma, bütün işimizi bilir, nə edirsən? Və ya profesionaldır, onun ki, mütəxəssis tapa bilməzsən. Sən bilirsən, gedib oraya nə işlər görüb, nə qədər bizim şirkətə xeyir verib, sənin xəbərin yoxdur. Oturmuşsan şirkətdə, heç nə xəbərin yoxdur. Sənsən doğrudan, yox, bunu çıxartmaq olmaz. Bunu Allah haqqında zənn etmək olar, Allah qulunu bilmir kim olub. Şəfaət edən deməkdir ki, ya Rabbim, bu günahkar olsa da, bunun bir dənə salih əməllər, bilirsənmi, ya Rabbim, Allah Taalaya təsir edib, onun iradəsini dəyişirsən. Bunu Allah haqqında zənn etmək olar mı, qardaş? Yox, yəni sizin dediyiniz budur. Allaha yaxınlaşdırsın deyə ibadət edirik, Allah yanında şəfaətçi olsun deyə ibadət edirik, sizin bax dediyiniz budur. Siz Allahı dünya məliklərinə qiyas etmirsiniz. O dünya məliklərinin də şəfaət edənə ehtiyacı var. Ehtiyacı var. Nazirin vəzirə ehtiyacı yoxdur. Müavinə ehtiyacı yoxdur. Şirkət sahibinin şirkətdə işləyən işlərə ehtiyacı yoxdur mu, qardaş? Hamısını uzaqlaşdırsa, qovsa, onun işi gedər? Yox. Allahın şəfaət edənə ehtiyacı var? Vallahi yoxdur. Allah Taala şəfaət edənlər olmasa da günah qulunu bağışlayar. Onu rəhm edər. Onu cəhənnəmdən çıxardar, cənnətə daxil edər. Elə də yoxsa yox, qardaş. Lakin Allah Taala o şəfaət edəni hörmətli etmək üçün, qulları arasında hörmətli etmək üçün ona şəfaət etməyə icazə verib. Budur, başqa şey yoxdur. Şəfaət edən hörmətli olsun, dəyəri, qədəri qalsın deyə.
Kullar arasında seslesin de ya Allah ona şefaat etme imkanı verir. Yoksa Allah Teala'nın hiç kimseye ihtiyacı yoktur. Aciz değil. Şefaat edenler oldu olmadı Allah kullarına rahmedecektir. İstediğine azap verir, istediğini cehennemden çıkartır, istediğini birbaşa cennete salar. Heç kəs Allah'ı aciz bırakabilmez. Heç kəs Allah'ı təsir edə bilməz. Allah'ın iradəsini dəyişə bilməz. Şefaat edeni şefaat etmeye kalbini hərəkətə gətirən kimdir? Allah. Dünyadaki şefaatçiler bəli. O emir sahiblerinin kalbini dəyişə bilər. Hərəkətə gətirir ki, sən ona kabul et şefaatini. Belə xeyirli insandır. Ne olar, əzab vermə, incitmə, qol çək çıxarsınlar. Təsir edə bilir, onun iradəsini dəyişə bilir, kalbini hərəkət edə bilir, hərəkətə gətirə bilir. Lakin bunu Allah haqqında zənn etmək olmaz, qardaş. Ona görə sizin Allahı, Ərhamur Rahim olan Allahı, dünya məliklərinə müqayisə etməyiniz kökündən xarab bir şeydir. Batil bir şeydir. Demək Allah Teala bütün nöqsanlardan münəzzəhdir. Heç kəs Allah'a təsir edə bilməz. Çünki Allah Teala salih qulların dilindən rivayet edir ki, Rabbena vasi'ta kulle şeyin rahmeten ve ilme. Ey Rabbimiz sənin rahmetin ve ilmin her şeyi əhd etmişdir. Şefaat edən olsa da, olmasa da, şefaat onun haqqında Allah'ın bilgisi var, ilmi var ve rahm etməyə qadirdir. Heç kəs Allah'a aciz bıraxa bilməz, Allah'ın iradəsini dəyişə bilməz. Əksinə, şefaat edənin qəlbinə təsir edən Allah'dır. Onun qəlbini hərəkətə gətirən Allah'dır. Düzdür mü? Şefaat etməsiz onu hörmət edən Allah'dır. Şefaat edənlərin bu dünyada, o əmr sahiblərinin şefaat edənlərə ehtiyacı var bu dünyada. Lakin Allah'ın şefaat edənə ehtiyacı yoxdur. Onsuz da Allah Teala bağışlayacaq. Nə qədər insanlar olacaq, cəhənnəm odundan çıxarılacaq, şefaat edənlər olmaya. Düzdür mü? Qəlbində zərrə qədər iman sahibi olacaq ki, Allah Teala onları cəhənnəm odundan çıxaracaq, heç bir şefaatçi olmadan. Və elə insanlar olacaq ki, birbaşa cənnətə girəcək. Kimisə şefaati ilə 70 min insan olacaq qiyamət günü, bilirsiniz. Soğuk sual hesabsız cənnətə girəcəklər. Allah Teala birbaşa onlara rəhm edəcək. Yəni heç kəs Allahın fikrini rəyini dəyişə bilməz. Heç kəs qiyamət günü Allahın izni olmadan danışa bilməz, şefaat edə bilməz. Lakin bu dünyada şefaat edənlər o şefaati kabul edənin yanına bəyəm izinlə girir. Bəyəm şefaat etmək üçün izin istəyir ondan. Yox, hörmətli adamsan, gəlmirsən şirkət sahibinin yanına. Qapını döyüb girirsən. Necəsən, nə var, nə vəziyyət? İcazə verirsən şefaat edin. Məgər bunu istəyir, izin alır. O əmredəndən sonra şefaat edir, dostu, yoldaşı, kimisi üçün. Yox, amma qiyamət ki Allah Teala izin verəndən sonra şefaat edəcək. Allah Teala əmr verəndən sonra şefaat edəcək. Necə ki Sahih Buxari müsündə keçir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o böyük bir Ərafat günü, o böyük bir gündə insanlar haqq hesabın başlanması üçün bir-bir peyğəmbərlərin yana gedəcəklər. Bilirsiniz, ulul azm peyğəmbərlərin. Sonra kim yana gələcəklər? Ey peyğəmbər, görmürsən nə gündəyik, halımız nədir? Bizim insanlar şefaat elə. Bəli, o gün şefaat izin veriləcək. O gün edəcəklər. Bugün faydası yoxdur. Gedib yəsən ki, ya Rasulullah şefaat, şefaat, ya Həsən, ya Hüseyn, ya Əfəndi, ya Hoca, ya filan kəs şefaat elə və s. deyir, bu dünya üçün deyil. O şefaat qiyamət günü olacaq. O da Allah'ın izni olandan sonra, Allah əmr verəndən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem o gün, bax bu hədisin özündə gedəcək Allah'ın ərşinin altında səcdə edəcək və Allah Teala ona öyrətdiyi kəlimələrlə Allah həmd edəcək. O həmdlər ki bu dünyada onu edməyə bacarmırdı. Bəli, Allah ona xüsusi həmdlər öyrədəcək. O həmdlərlə Allah həmd edəcək. Sonra mı Allah Teala nə deyəcək? Deyəcək başı qaldır ey Muhammed. İstədiyin veriləcək, şefaat elə şefaatin qəbul olunacaq. Nə vaxt oldu? Allah'ın izninden sonra, Allah icazə verəndən sonra danışır, şefaat etdi. Və ayədə də keçir. Allah Teala buyurur ki: "Yevme ya'ti la takallamu nefsun illa bi izni." O gün gəldiyi zaman Allah'ın izni olmadan heç kəs danışa bilməz. Lakin bu gün şefaat edən izin almadan şefaat edir. İzin almadan. Cavanşir. Şirkət sahibisən, mənim qardaşımı şirkətə götürə bilərsən. İcazə aldı şefaat edəndə. Nazirlər Mavinləri icazə alıb şefaat edirlər. Kimin üçünsə ağız açanda? Yox. O əmr verəndən sonra deyir, hə, şefaat eləmək icazə verirəm. Danış. Kimin üçün gəlmirsən? Vasitəçisən. İcazə verirəm, danış. Bəgər bu dünyada belədir? Xeyr. Lakin Allahla bunu eyn etmək olar mı, qardaş? Allahı bu məxluqata, məxluqat arasında olan şefaatlə, ahirət günü olan şefaati bərabər tutmaq olar mı? Ona görə Allah Teala dediyim kimi neçə yerdə Quran-Kərimdə 20-dən çox yerdə şefaati inkar edir. Faydası yoxdur. Biləsən ki, o şəfaətlə bu şəfaət eyni deyil. Qəlb kimə bağlanmalıdır? Birbaşa Allaha. Elə güman eləmə ki, peyğəmbərlər, salihlər şəfaət edəcək. Onların şəfaətini ümid bəsləyirəm. Əsla bunu etiqad eləmə. Buna güman eləmə.
qəlbin Allaha bağlansın. Ona görə bəzi insanlar, görürsən, gedirlər qəbirlərə, ey Allahın Rəsulu, şəfaət, şəfaət. Mənim üçün şəfaət elə və ya salihlərin və ya şəhidlərin deyirlər də gedirlər. Deyirik ki, elə dedi və denən ki, ya Rabbim, Muhammed o peyğəmbəri mənim haqqımda şəfaət etməyinə izin ver. Onu mənim haqqımda şəfaətçi et. Bunu etməyin daha münasibdir. Çünki şəfaət kimin haqqıdır? Allahın qul lillahi şəfaətü cəmiyə. De, şəfaət bütövlükdə kime məxsusdur? Allaha. Heç bir peyğəmbərlərin, salihlərin, övriyaların şəfaətdən payı yoxdur. Gedib o Muhammed sallallahu aleyhi ve sellemdən şəfaət istəyin, deyin, ya Rabbim, onu mənim haqqımda şəfaətçi et. Bu daha münasib duadır. Belə də olmalıdır. Bəlkə sən ümid bəsləyirsən, peyğəmbərlər, salihlər şəfaət edir. İnşallah mənə də şəfaət edərlər. Bəlkə Allah sənin haqqında şəfaət etməyə izin verməyəcək. Onda necə? Onda necə? Onun qəlbin onlara bağlanmasın ki, hə, peyğəmbərlər şəfaət edəcək. Övriyalar şəfaət edəcəklər. Mələklər şəfaət edəcək. Qəlbin ona bağlanmasın ki, qiyamət günü bu yolla nicat tapa bilərsən. Vallahi bunun qəlbi buna bağlanmasın. O gün nə qədər olacaq ki, insanlara şəfaət fayda verməyəcək, sənin qəlbin Allaha bağlansın. Çünki şəfaətin sahibi kimdir, qardaşım? Allahu Teala. O şəfaət edən də şəfaətlə hörmətli eləyən kimdir? Allah. Ona şəfaətə izin verməklə onu məxluqatdan seçib hörmətli edib, qalxsın şəfaət edə. Başqa şey yoxdur. Qulunu hörmətli etmək üçündür. Şəfaət budur. Çünki sahibi mülkü kimin əlindədir? Allahın. Yaxşı. Deyə bilər ki, bir nəfər deyə bilər ki, bu necə olur ki, məsələn, biz bilirik ki, onlara şəfaət verilib, belə zənn edirlər. Deyəcək ki, bu insanlar var axı, onlar şəfaətin sahibləridirlər. Yəni, peyğəmbərlər, dediyim kimi, salihlər, qiyamət gün şəfaət edəcəklər. Elə güman edir ki, şəfaətin sahibi kimdir? Şəfaətdən, mülkündən onların payı var. Axı, onlar şəfaət edənlərdir, Allah onlara bu mülkü verib. Onlar bu mülkü, yəni bu şəfaətin sahibidir və bizə şəfaət edəcəklər. Necə bizim qəlbimiz onlara bağlanmasın? Deyir ki, bu xətadır. Bu cür düşünmək xətadır. Nəyə görə? Birincisi, elə dərs əsnasında dedim. Deyirsən ki, Allah Taala buyurur ki, "Qul lillahi şəfaətü cəmiyə." Deyir ki, şəfaət bütövlükdə Allaha məxsusdur. "Lahu mulku səmavati vəl ard." Göylərin və yerin mülkü ona məxsusdur. Necə ki, göylərin və yerin mülkünün Allaha məxsus olduğunu etiqad edirsən, eləcə də şəfaətin Allaha məxsus olduğunu etiqad etməlisən. Yox, əgər sən etiqad edirsən ki, göylərin və yerin mülkündən onların da payı var, şəfaət həmən misildədir, həmən cinsdəndir. Demək, əgər yer və göyün mülkünün, o mülkdən bunların da payı varsa, bu qəbirdə yatanların və övliyaların, günəşə, aya, ulduza ibadət edənlər var, onların payı varsa, buna əsla etiqad eləməz. Etiqad isə bu nədir? Böyük küfür. Demək, şəfaət həmən cinsdəndir də, qardaş. Necə ki, şəfaət bütövlükdə Allaha məxsusdur, eləcə də göylərin və yerin mülkü də Allaha məxsusdur. O mülkdən bunların payı olmadığı kimi şəfaətdən də bunların payı yoxdur. Bu birinci tərəfdən. İkincisi, bu şəfaət nə vaxt olacaq? Qiyamət günü. O şəfaətlə bunu bərabər eləmə, o şəfaət qiyamət günü olacaq. Bəli, qiyamət günü insanlar bir-birlərinə şəfaət edəcəklər, Allah izin verəcək şəfaət etməklərinə. Bu qiyamət gün baş verəcək, bu dünyada olmayacaq. Ona görə o dünya ilə buradakı bu dünya ilə axirətdəki şəfaəti bərabər eləmə. Çünki gedib o qəbirdən o şəfaət istəyəndə bu duadır. Sən istəyirsən, bu dua babındandır. Dua Allahdan girsən, dua etmək də nədir qardaşım? Şirkdir, küfürdür. Məgər onlar sənin duanı eşidirlərmi? Deyəndə ki, mənim üçün şəfaət elə, ey Hüseyin, ey Həsən, ey Əfəndi, ey filan kəs, ey Peyğəmbər. Məgər eşidirlər səni? Xeyr, bu duadır. Allah Taala kitabında buyurur ki, İn tədu'uhum la yəsmə'u duaakum. Əgər onlara dua etsəsin duanızı, eşitməzlər. Və ləv səmi'u məstəcəbu ləkum. Eşitsələr də belə cavab verə bilməzlər. Və yəvmən qiyaməti yəqfuruna bi şirkikum və qiyamət günü. Sizin şirkinizi inkar edəcək. Allah Taala bunu nə adlandırdı? Şirk. Sən şirk edirsən. Sən onlardan şəfaət istəməklə şirk edirsən. Çünki bu duadır. Allahdan başqasına dua etmək olmaz. Və o qəbirdə yatanlar da sənin duandan vallahi qafildir. Onlar bədbəxt adamdırlar. O qədər cahildirlər ki, Rəblərini tanımırlar. Bax, bu şəfaət məsələsinin başa düşmədiklərinə görə. Bax, belə bir problemə düşüblər. Bax, bu cür problemə düşüblər. Deməli, bu insan nə deyir? Deyir ki, mən onda olan şeyi istəyirəm. Deyir ki, xeyr, şəfaətdən onun payı yoxdur. O şəfaətin sahibi deyil. Şəfaətin sahibi Allahdır.
Hətta belə güman etsək ki, onlar şəfaətə sahibdirlər. Yəni, hər sahib olduqları şey, sən onlardan istəyə bilərsən. Allah Taala qiyamət günü peyğəmbərlərə, salihlərə uca mənzillər verəcək cənnətdə. Düzdür yoxsa yox? Sən o mənzilləri o peyğəmbərlərdə istəyə bilərsən? Olar? Olmaz. Heç bir ağıl sahib edilməz ki, olar. O peyğəmbərlərə, o salihlərə, o naim cənnətlərində verilən mənzilləri onlardan istəyə bilərsən? İstəyə bilməzsən. Hətta onların olsa da belə istəyə bilməzsən. Eləcə də şəfaət. Elə güman edək ki, bəli, şəfaət onların mülküdür. Onlar şəfaətə malik, lakin yenə istəyə bilməzsən. Bu tərəfdən də qapı bağlandı. Allah-u Teala qiyamət günü, bax, bəzi müsəlmanların övladları öləndə Allah-u Teala izin verəcək o övladlar valideynləri üçün şəfaət eləsinlər. Düzdür mü? Hədislərdə varid olub da. Necə ki, hədisdə gəlir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm deyir ki, yəni onların körpələri, yəni möminləri, müsəlmanların körpələri cənnətin daimi sakinləridir. Yəni orada belə keçir də, cənnətin qurtlarıdır. Yəni suda yaşayan qurt suya mülazimdir axı, daim o suda yaşayır da. Yəni burada kinayə babından, yəni ki, o uşaqlar da oran daimi sakinləridir. O körpə ölən uşaqlar, möminlərin uşaqları. Və deyir, onlar... Allah Rəsulü buyurur ki, öz atalarının qiyamət günü ətəyindən tutacaq, necə ki, mən sizdən bir ətəyindən tuturam və beləcə aparacaq cənnətə doğru və Allah onları cənnətə daxil edəcək. Yaxşı sual verirəm. O körpələrdən gedib demək olar ki, ey körpə, mənə şəfaət elə qiyamət günü. O, heç bir ağıl sahibi bunu deyəcək olmaz. Heç bir ağıl sahibi buna olar deməz. Çünki bunu desə, bunun Məkkə müşriklərinin heç bir fərqi yoxdur. Abu Cahildən, Abu Ləhəbdən heç bir fərqi yoxdur. Allahu Teala, bax, bu ümmət olan lütfündəndir ki, bəzi cansızlar sənə qiyamət günü şəfaət edəcək, sənə şahidlik gətirəcək. Namaz qıldığın yer sənə şahidlik gətirəcək, şəfaətdir. Qaradaş, edirsən Kəbədə, qaradaş öpürsən, əl sürtürsən. Qiyamət günü həmən insana şəfaət edəcək. İndi sual verirəm. Gedib bu qaradaş demək olar ki, mənim qiyamət günü şəfaət elə. Bunu desə Əbu Cəhəldən fərqi yoxdur. Əbu Ləhəbdən fərqi yoxdur. Demirsən şəfaətə sahibdirlər. Buyur. Elə cansızlar var ki, onlar sənin üçün qiyamət günü şahidlik gətirəcək. Şəfaət edəcək. Təlbiyə gətirirsən. Həcr ümrədə gedirsən. Ləbbeyk, Allahümme ləbbeyk. Deyirin, hər eşidən ağac, dağ, sənin üçün daş. Şahidə gətirib şəfaət edəcək. Onlar o ağaclardan, o Məkkə, Mədinə yollarında o təlbiyə gətirdiyin zaman o daşdan, dağdan şəfaət istəyirsən. Ey ağac, mənə qiyamət şəfaət elə. Bunu deməz. Bilir ki, desə, onun Məkkə müşkünə heç bir fərqi yoxdur. Deməli, şəfaətdən payları yoxdur. Şəfaət kimin mülkündədir, qardaşım? Bir mənalı olaraq deyirsən ki, qul lillahi şəfaətü cəmiyyə deyil, şəfaət bütövlükdə Allaha məxsusdur. Həmçinin, ey cahil insanlar, o insanlar ki, gedib o insanlardan, qəbir yatanlardan istəyir salihlər olsun və s. Onlardan şəfaət istəməyin, onlara dua etməyin faydası yoxdur. Nəyə görə? Zatən səni eşitmirlər və sənin üçün heç nə edə bilməzlər. Nəyə görə? Çünki insan öləndən sonra bütün əməlləri kəsilir. Hədisdə keçir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, insan öldüyü zaman bütün əməlləri kəsər üç şeydən başqa. Hədis Müslimdədir. Nədən başqa? Bəli, axar sədəqə, faydalı ilim və salih övlad. Bundan başqa bütün əməlləri kəsir. Sən zəyində o sənin üçün dua eləyəcək, ya Rabbim buna bunun ruhusunu artır, bunu bağışla, buna şəfa ver. Yox. Əməllər kəsilib, sənin üçün dua eləməyəcəklər. Heç nə istəməyəcəklər, sənin üçün şəfaət etməyəcəklər. Çünki o şəfaət qiyamət günüdür. Qiyamət günü, qarışdırma. Bunlar qarışdırıblar, qardaş. Dünyada olan şəfaətlə, ahirətdə olan şəfaəti qarışdırıblar. İnsan öləndən sonra bütün əməlləri kəsilir. Nə istəsən də sənin üçün heç nə istəməyə qadir deyillər. Əməllər kəsilib üç şeydən başqa. Ona görə bu duanın bir faydası yoxdur. Bu şəfaətin heç bir faydası yoxdur. Deməli, qəbirlər birbaşa kimə yönəlməlidir? Allaha. Bəli, biz bilirik şəfaət edənlər var. Yenə vallahi qəlbin Allaha bağlanmalı. Çünki Allah izin verməsə o şəfaət edənlər sənin haqqında əsla şəfaət eləməyəcəklər. Onda nə mənası var qəlbi onlara bağlayırsan? Ancaq Allaha bağlamalısın. Bu mühüm məsələdir. Bunlar bunu başa düşmədiyinə görə qardaşım problemə düşüblər. Qəlbləri şəfaət edənlərə bağlanıb ona görə gedib onlara ibadət edirlər. Allah yaxınlaşdırsın deyə, Allah ehtiyaclarımızı ödəsin deyə, bizi sevsin deyə bizi qorusun, mühafizə etsin deyə onlara yaxınlaşıb, onları özümüzə şəfaət etmişik. Niyə? Qəlb o qədər bağlanıb ki, Allaha yox, onlara yönəliblər. Deməli, xülasə. Dərsin xülasəsi odur ki, dedik şəfaətin iki növ var. İspat olunan şəfaət, yəni hansı ki, faydalıdır, icazəlidir və inkar olunan şəfaət.
Və inkar olunan şəfaət bu qeyd etdiyim surətlərə qadir, bundan qırağa çıxmır. Birincisi, Allahın razı qalmadığı bir kəs haqqında şəfaət etmək. Bu şəfaət inkar olunan şəfaətdir. Fayda verməyəcək. Sən şəhid olsan da belə, Allah Taala sənə öz qohum əqrabandan 70 nəfərə şəfaət etmək izin versə də belə, onların içində biri kafirdirsə, sənin şəfaətin qəbul deyil. Allah izin verməyəcək. Şəfaətin baş verməsi üçün, keçərli olması üçün şəfaət olunandan Allah razı qalmalıdır. Bir nəfərə istisnadır. Kimə? Peyğəmbər sallallahu aleyhi və səlləmin Abu Talib etdiyi şəfaət. Bu Peyğəmbər sallallahu aleyhi və səlləmə xas olan şəfaət. Ondan başqa heç kəs, heç hər hansı bir kafirə şəfaət edə bilməz. O da kafirlərdən təkcə Abu Talibə xasdır. Məgər haşimlərdən başqa hörmətli insanlar yox idi ki, müşrik olaraq ölənlər. Amma Abu Talibə xasdır. O da cəhənnəmdən çıxması üçün yox, əzabın xəfif olması üçün. Yenə əzabıdır. Və bu istisna kimə aiddir? Bu xasdır Peyğəmbər sallallahu aleyhi və səlləmə. Ondan başqa heç kəs, kim olursan ol, Allahın ən çox sevdiyi qul ol, şəhid ol, sən kafir qohumuna şəfaət edə bilməzsin. Bu ancaq Peyğəmbərə xasdır. Deməli, bu inkar olunan şəfaətdir. Suallar axırda. İkinci şəfaət Allahın izni olmadan baş verməyəcək. Yadda saxla. Allah izin verməsə bu şəfaət baş verməz. Heç kəs cürət edib birbaşa, ya Rabbim, filan kəsi bağışla deyə bilməyəcək. Allah izin verəndən sonra şəfaət baş verəcək. İzinsiz şəfaət yoxdur. Üçüncüsü, ya kim zənn eləsə ki, Allahın izni olmadan şəfaət var, deyir, xeyr, bu inkar olunan şəfaəti, belə şey yoxdur. Üçüncüsü, Allahdan başqasından tələb etmək inkar olunan şəfaətdir. İndi də görürsən, baş verir. Gedirlər qəbirlərə, şəfaət deyib xitab edirlər. Bu da faydası yoxdur, inkar olunandır, Allah bunu qəbul eləmir. Dördüncüsü də, insanlar arasında yayılan şəfaət, yəni sevgi və qorxu şəfaəti, bayaq dediyim, hörmət şəfaəti. Hesab edirik ki, yəni, bunu mən şəfaətin qəbul etməsəm, məndən küsər, uzaqlaşar, ehtiyat edirəm. Mənim ən yaxşı müavinimdir. Gedər, başqasından qoşular, nə bilim, 5-ci kolon yaradar və s. bizə qarşı çıxar. Bu nədir? Bu problemdir. Heç kəs onu qaçırmaq istəməz. Düzdür belə bir adamı? Qorxduğuna görə, onu istədiyinə görə, ona hörmət bəslədiyinə görə, ona lazımdır deyə onun şəfaətini qəbul edir. Bunu Allah haqqında zənn etmək olar? Əsla olmaz. Deməli, bu da nədir? İnkar olunan şəfaətdir. Çünki Allah Taala deyir ki, o gün haqqında, yəni o gün gəlməmişdən qabaq, alış-verişin, sevginin və şəfaətin fayda verməyəcəyi bir gündə iman gətirənlə Allah yolunda xərcləyin. Deməli, o gün bu şəfaət fayda verməyəcək. O şəfaətlə bunu bir tutma olmaz. İkinci növ şəfaət hansı deyik? İspat olunan şəfaət, yəni icazəli şəfaət və bunun faydası var. Bunun da baş verməsi üçün iki dənə şərt lazımdır. Allahın izni olmalıdır, şəfaət edənə və həmçinin şəfaət olunandan Allah Taala razı qalmalıdır. Görürsən, yenə qəlb hara bağlanmalıdır Allaha. Yaxşı, Allah izin verdi, yaxşı, bəs səndən razıdır. Yenə sən qəlbini peyğəmbərlərə bağlama ki, şəfaət edəcəklər. Övlərə bağlama. Sənin haqqında şəfaət etmək yenə izin verən Allahdır. Bəli, onlara bu imkan veriləcək, qiyamət günü şəfaət edənlər şəfaət edəcəklər, lakin yenə qəlb Allaha bağlanma. Bu tövhiddir, qardaşım. Bunlar bu məsələni başa düşməyiblər. Qul lillahi şəfaətü cəmiyyə, de, bütün şəfaət bütövlükdə Allaha məxsusdur. Vallahi bunu başa düşməyiblər deyənə, şəfaət mövzusunda axsayıblar, büdürüyüblər və belə şirkə düşüblər. Deməli, Allah Taala nə vaxt şəfaəti qəbul edəcək, isbat olunan, faydalı şəfaət nədir? İki şərtlə olmalıdır. Allahın izni olandan sonra və Allah Taalanın da şəfaət olunandan razı qaldıqdan sonra, necə ki, Nəcm surəsindən gəlir, və kəm min mələkin fissəməvəti lə tuğni şəfaətuhum şeyən illə min bə'd ən yədən Allahu limən yəşəu və yarda. Göylərdə nə qədər mələklər var ki, Allahın icazəsi olmadan və razı qalmadan o quldan onların şəfaəti heç kəsə fayda verməyəcək. Allah izin verməsə, Allah o quldan razı qalmasa, nə qədər mələklər olsun, Cəbrail olsa da belə o şəfaətin faydası yoxdur. Qəlb hara bağlandı, Cavanşir? Birbaşa Allaha. Yaxşı, Allah kimdən razıdır? Tövhid əhli. Ya kimə şəfaət keçərlidir? Tövhid əhli üçün. Şəfaət olunan tövhid əhli olmalıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Müslimin hədisində, deyir ki, hər bir peyğəmbərin müstəcəb duası var. Və onlar bu duanı etməkdə tələssüflərini eləyiblər bu dünyada. Lakin deyir, mən onu saxladım. Və qiyamət günü deyir,
Mən onu deyir, öz ümmətim üçün şəfaət olsun deyə qiyamət gününə saxlamışam, onlar üçün şəfaət olsun deyə. Və bu şəfaətə deyir, kimlər nail olacaq? Deyir, bu şəfaətə ümmətimdən Allah şərik qoşmayan hər bir kəs buna nail olacaqdır, bu şəfaətə. Allah şərik qoşmadan ümmətimdən kim ölərsə, o şəfaətə nail olacaqdır. Deyir, Allah təala kimdən razı qardaşım? Tövhid əhlindən. Belə, Allahdan istəyirəm ki, Allah-u Teala bizləri xeyrə müvaffəq eləsin. Allah subhanahu teala bizləri soru-sualsız, hesabsız cənnətə daxil etsin. Bu, ən böyük nimətdir, bir tövhid əhli üçün ən böyük fəzilətdir. Allah-u Teala bizi şəfaət edən qullardan eləsin. Həqiqətən, Allah-u Teala şəfaət edənə ehtiyacı olduğuna görə ona şəfaəti verməyib. Onu hörmətli etdiyinə görə ona şəfaəti verib ki, biləsən, sən hörmətli qulsan, mən sənə izin verirəm şəfaət etməyə. Allah-u Teala bizi o qullardan eləsin. Subhanakallahu hamdik. Eşhedü en la ilahe illa estağfiruke ve etûbü ileyk.